الطيبين الطاهرين لعن الدائم أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، قال الله تبارك وتعالى في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. ولا تكونوا كالذين نسوا الله فأنساهم أنفسهم أولئك هم الفاسقون. صدق الله العلي العظيم. يا عباد الله، أوصيكم ونفسي بتقوى الله. Əziz və dəyərli möminlər, əvvəla özümə və sizə ilahi təqvaya riayət etməyi tövsiyə edirəm. Peyğəmbər və ali Peyğəmbərə salavat zikr edək. Allahümme salli ala Muhammed ali Muhammed. Kərbəla şəhidləri, vətən şəhidlərimiz ruhlarına salavat zikr edək. Allahümme salli ala Muhammed ali Muhammed. Cümə namazına cəm olmuşuq. Biri digərinin ənvatı haqqında salavat zikr edək. Allahümme salli ala Muhammed ali Muhammed. Əziz və dəyərli möminlər, bu cümə mövzumuz müasir insanın kimlik axtarışı haqqında olacaq. Daha açıq desək, mən kiməm sualına cavab axtaracaq bu cümə. Ki, tarix boyu insan bu sual axtarışında olub. Mən kiməm sualı axtarışında olub. Xüsusilə də müasir dövrümüzdə insan bu suala cavab axtarır və bu sualı cavab tapa bilmədiyi üçün də kimlik böhranı yaşayır. İnsanın həyatındakı ən böyük problemlərin kökündə də dayanan elə budur. İnsan bu suala cavab tapa bilmir. Mən kiməm? Bu ifadələri çox işlədirik. Mənim əlim, mənim ayağım, mənim bədənim, mənim maşınım, mənim evim və s. Bu mənimləri çox saya bilərik. Amma bu ki biz deyirik mənim əlim, mənim ayağım, burada mən kimdir? Əsas sual odur. Əgər biz bu məni tanıya bilsək, biz bu məni tapa bilsək, həyatımızdakı bir çox problemlər ortadan qalxa bilər. Bu mən kiməm sualı səthi bir sual deyil. Ki bir insan özünü təqdim eləyəndə deyir ki, mənim adım filan kəsdir, atamın adı filandır, soyadım filandır. Burada ondan söhbət getmir. Baxırsınız, yenə də burada deyirəm, mənim adım filandır. Məsələn, bunu deyəndə də burada mənim söz işlənilir. Bəs buradakı mən kimdir? Burada o sualdan söhbət gedir. Bu sahib olduğum vücud, hər bir şey, bu mənim bir parçasıdır, mənə aid olan bir şeydir. Baxırsan ki, bu sahib olduğum bədən, vücud mənə ilə bir müddət gedir. 60 il, 70 il, 80 il, Allah kimə nə qədər ömür veribsə, bu vücud o qədər olur. Amma mən nədir? Mən isə əbədidir. Mən əbədidir. Bu vücuda dəyər verən də, bu bədənə dəyər verən də məhz elə o məndir. Necə ki, taxtın dəyəri ona əyləşən şahdadır. Şah olmayanda nə olur? O taxt bir taxta parçasıdır. Onun bir dəyəri olmur. O vaxta qədər o taxt dəyərli olur ki, o həmin o şaha mənsubdur. Bu bədən də o cürdür. O mənə mənsub olduğu üçün dəyərlidir. Ona görə də diqqət yetirmişsinizsə, bir insan dünyadan köçəndə, köçməmişdən qabaq ona adı ilə xitab edirlər. Filan kəs, filan vəzifənin sahibi, filan varın sahibi deyə ona xitab edirlər. Elə ki, dünyadan köçdü, başlayırlar ona nə deməyə? Meyyit, cənazə. Meyyit cənazə deyilir ona. Deyirlər ki, meyyidi apardıq yumağa, meyyidi kəfənlədik, cənazəni dəfn elədik. Çünki ona dəyər verən mən idi ki, mən ondan ayrılıb. Baxırsan ki, həyatında ona ən yaxın olan adamlar dünyadan köçəndən sonra artıq ondan ehtiyat edirlər, diksinirlər ondan. Nəyə görə? Çünki sağlığında ki, buna bu cür
bağlı idin, dəyər verirdin. Nə oldu, nə dəyişdirdi bunu? Çünki artıq oradan mən ayrılıb. Onun məni oradan ayrılıb. Vücudla ki, mənin əlaqəsi bitir. Elə ona görə də o ki, birinci gecə ki, vəhşət namazı qılınır cənazə üçün, onun əhəmiyyəti də ondadır ki, o insan üçün çox çətindir. Çünki insan o mən öyrəşmədiyi bir yerə gedir. Alışmadığı bir yerə gedir. Vücudla əlaqəsini ayırır və öyrəşmədiyi bir yerə gedir. Necə ki, insan dünyaya gələndə, uşaq dünyaya gələndə ağlayır, narahat olur. Çünki o mən öyrəşmədiyi bir yerə gəlir və öyrəşmədiyi bir bədənləndir. Baxırsan ki, diqqət eləmişsiniz, uşaq dünyaya gələndən sonra, bir müddətdən sonra başlayır öz əlinə, ayağına diqqət yetirməyə, öz bədəninə heyrətlə baxır. Çünki hələ ona öyrəşməyib. Bir müddətdən sonra isə o bədəni qoyur və başqa bir aləmə köçür. Deməli ki, bu mən bu bədəndən ibarət deyil. Mən tamamilə ayrıdır. Bəs o mən nədir? İndi gələk əsas məsələyə. Bunlar hamısı müqəddimə idi. Müasir insan kimlik böhranı yaşayır. Mən deyərdim ki, müasir insan kimlik axtarışındadır. Həşr surəsinin 19-cu ayəsində buyurulur ki, Allahı unudan, buna görə də Allahın onları özlərinə unutturduğu kəslər kimi olmayın. Allahı unudan insan dünyanın aldadıcı bərbəzəyinə aldanır ki, Allahı unudur. Dünya onun başına elə qatır ki, o birinci növbədə Allahı unudur. Və nəticədə nə olur? Həmin insan ayədə deyildiyi kimi özünü unudur. Bir insan düşünün ki, onu səfərə göndərirlər, müəyyən sərmayə verirlər, səfərə göndərirlər, deyirlər ki, sən get bu sərmayə ilə oradan müəyyən qazanc əldə edəcəksən, müəyyən işləri görüb, müəyyən qazanc əldə edib geri qayıdacaqsan. Amma həmin insan gəlir səfərə, bu səfərdəki olan yerin təmtarağını, cahcəlalını görür, başlayır aldanmağa, başı qarışır ora, başlayır ora aldanmağa və onu göndərən yadından çıxır. Yadından çıxır ki, onu bura göndərən var idi. Nəticədə nə edir? Özü də yadından çıxır ki, niyə gəlmişdi bura, nə edəcəkdi? Yadından çıxdığı üçün də əlindəki sərmayəni puç eləyir, heçə sərf eləyir və vaxt gəlib çatır ki, o geri qayıtmalıdır. Geri qaydanda əli boş qayıdır və hətta ziyan içində qayıdır. Baxın, insan da bu dünyada səfərdədir. İnsanı da Allah bu dünyaya səfərə göndərib. Amma insan ki, bu dünyaya gəlir, dünyanın aldadıcı bərbəzəyinə aldanır, başı qarışır bu dünyaya, Allahı unudur və nəticədə özünü də unudur. Baxırsan ki, müəyyən bir müddət ərzində gənclik, xüsusilə gənclik dövründə bir şeylə başını qatır. Amma o ki, gəlir ki, müəyyən yaşa çatır və başa düşür ki, mən nə edirəm? Görür ki, yox, bunlar da artıq onun başını qatmır və başlayır kimlik böhranı yaşamağa. Ki, mən kiməm? Mən niyə gəlmişdim bu dünyaya? Mən nə edirdim? Və artıq öz Rəbbini unudub, artıq özünü də unudur. Bəs insan mən kiməm sualını cavablandırmaq üçün nə etməlidir? Nə etməlidir bu suala cavab tapmaq üçün? Birinci növbədə ümumi kontekstdən buna baxmalıdır. Ki, mən insanam. Və insan üçün Quran-ı Kərimdə Allah nə buyurur? Buyurur ki, mən insanları və cinləri mənə ibadət etsinlər deyə yaratdım. Bu ayədən nə nəticə çıxara bilirik biz? Birinci növbədə insan ümumi bir cavab tapır bu mən kiməm sualına ki, mən bəndəyəm. Mən bəndəyəm. İnsan bunu unudanda, ki, bəndə olduğunu unudanda, Allahın bəndəsi olduğunu unudanda başlayır başqa şeylərə qulluq eləməyə. Öz nəfsinə qulluq edir, şeytanın quluna çevrilir və nəticədə insan həlakətə gedir. Və məqsədinə də çata bilmir, məqsədsiz bir həyat sürür. Ayədə də buna görə buyurulur ki, Allahı unudan kəslər özlərini də unudurlar. İnsan gərək bəndə olduğunu birinci növbədə unutmasın. İnsan mən kiməm sualına cavab tapmaq istəyirsə, birinci növbədə
bunu həll eləməlidir ki, mən bəndəyəm. İnsan bəndə kimi bəndə olanda artıq mən kiməm sualına cavab tapmağa başlayır. Gərək insanın həyatının mərkəzində bir bəndə kimi Allah olsun. Hər bir işində bir iş görür insan, başa düşsün ki, o bəndədir. Baxsın, görsün ki, mənim ağamın, yəni Allahın buna, Rəbbimin bunda razılığı var ya yox. Razılığı varsa mən bu işi görüm. Yox, bundan narazıdırsa mən bu işi görməyim. İnsan bu kontekstdən yanaşanda həyatı gözəl olur. Amma şeytan nə edir bu vəziyyətdə? Şeytan başlayır insanın başını yenə aldatmağa. Başlayır ki, ora bax, bura bax. İnsanın fikrini yayındırır. Min cür aldadıcı gözəlliklər göstərərək insana deyir ki, sən mənə bax, sən mənə bax. Fikrini yayındırır insanın və insan öz kimliyini unudur. Allah ise insana nə deyir? Bu 5 vaxt biz namaz qılırıq. Bunun səbəbi nədir? Allah özünü insana xatırladır ki, mən olum sənin diqqət mərkəzində. Mən olmasam, sən ziyan içində olacaqsan. Ona görə 5 vaxt namaz buna görə vacibdir insana ki, günün müəyyən ərzində insan heç olmasa Allahı xatırlasın. Və insan ki, Allahı unutmağa başladı, yenidən növbəti azanla Allahı insan xatırlayır. Daha sonra insan neynəsin? Fərd olur. Ümumi olarak cavab tapdı insan ki, mən bəndəyəm. Aha. Daha sonra ise başlasın fərd olarak özünü araştırsın. Allah insana qeyd elədi ki, ömür adlı bir sərmayə verib. Bununla yanaşı insanın daxilində müəyyən bir potensial formalaşdırıb, qabiliyyətlər formalaşdırıb. Hər bir insanı Allah ayrı-ayrılıqda yaradıb. İnsan Allah'ın ona bəxş etdiyi istedadları gərək üzə çıxartsın birinci növbədə. Başlasın özünü araşdırmağa ki, Allah məni fərd olaraq necə yaradıb, mənə hansı qabiliyyətləri bəxş eləyib. Və bunu tapandan sonra insan başlayır özünə məqsəd qoymağa qarşısına. Baxırsınız, indiki dövrdəki insanların əsas problemi nədir? Məqsədsizlik. Xüsusilə də gənclərdə. Soruşursan ki, ay baba, gələcəkdə nə olmaq istəyirsən? Sən özünü harda görürsən, nə görürsən? Baxırsan, bu suala cavab tapa bilmir. Bunun səbəbi nədir? Çünki o mən kiməm sualına elə cavab tapa bilməyib ki, Allah məndə hansı xəzinələri qoyub, hansı istedadları məndə qoyub, özünü elə tapa bilməyib. Ona görə də bu suallara cavab tapa bilmir. Buradan üzümü xüsusilə gənclərə tutub deyirəm ki, Allah sizlərdə xüsusi bir xəzinə qoyub sizin daxilinizdə, xüsusi bir potensial qoyub sizin daxilinizdə ki, birinci növbədə siz onu araşdırın. Özünüzü araşdırsanız, öz daxilinizdə başqa yerdə axtarmayın xəzinəni. Öz daxilinizdə elə bir xəzinə tapacaqsınız ki, o sizə yol göstərəcək. Bunun üçün də gərək insan birinci növbədə yenə də Allaha bəndə olsun. Əgər insan özünü birinci dəyərləndirə bilsə, gərək hər bir gənc başa düşsün birinci ki, mən dəyərli bir şəxsiyyətəm. Çünki məni Allah xüsusi şəkildə yaradıb. İnsan öz dəyərini başa düşsə, ehtiyac olmayacaq ki, başqaları onun dəyərini bilsin. İnsan gərək birinci növbədə özü öz dəyərini bilsin. Özü öz dəyərini bilən insanın daha sonra başqaları da dəyərini bilirlər. Bir insan ki, öz dəyərini bilmir, özünü kiçildir, ona başqaları da dəyər verməz. Başqalarının ona dəyər verməsini axtarmasın. Həmçinin öz zəif nöqtələrinizi tapın. Görün ki, sizin xarakterinizdə, daxilinizdə hansı zəif nöqtələr var. Onları birinci özünüz kəşf eləyin ki, onları ortadan qaldırıb inkişaf eləyə biləsiniz. Baxırsan ki, bir insan, neçə illər ömür sürən bir insan bir situasiya ilə qarşılaşır, bir hadisə ilə qarşılaşır. Onun daxilindən elə bir şəxs çıxır ki, hətta özü-özünü belə tanımır. Özü sonradan oturub fikirləşir ki, yəni bu mən idim. Çünki neçə illər özünü axtarmayıb, bu onun daxilində gizli qalıb. Situasiya, hadisə bunu ondan çıxarır, xaricə çıxarır, zahirə çıxarır. Mən kiməm sualına cavab tapmayan insan öz sərhədini də bilmir. Müəyyənləşdirə bilmir öz sərhədini və daim baxırsan ki, lazımsız qərarlar verir, lazımsız nəticələr əldə edir. Çünki bilmir, özü bilmir ki, o kimdir, nə istəyir, hansı məqsədə xidmət eləyir. İnsan bu suallar ətrafında, sizlərdən xüsusilə xahiş edirəm ki, bu suallar ətrafında oturub fikirləşin, təfəkkür eləyin bu suallar ətrafında. Təfəkkür eləsəniz müəyyən bir nəticə əldə eləyərsiniz. Keçmişdəki söhbətlərimizdə qeyd eləmişdik ki,
insanın daxilində 3 növ mən var. Bunu psixoloqlar qeyd edirlər ki, biri sosial məndir. Sosial mən nədir? Cəmaət məni necə tanıyır? Mən cəmaatın gözündə nəyəm? Cəmaatdan soruşanda ki, filan kəs necə bir insandır? Cəmaat mənim haqqımda nə deyirsə, ümumi bir baxış, bu mənim sosial mənimdir. Mən cəmiyyətin gözündə bunu formalaşdırmışam. Digər mən, mənim ideal mənimdir. İdeal mən nədir? Mən özümü necə görürəm? Özümü harada görürəm? Hansı məqsədlər var qarşımda? Mən necə olmaq istəyirəmsə, o mənim ideal mənimdir. Bir də var insanın real və həqiqi məni. Baxın, əslində mən kiməm? Baxın, əsas mövzumuz da bəs budur. Bəhs budur bugün. Ki, mən kiməm? İnsan buna cavab tapanda, cavab tapdı ki, mən kiməm? Gərək başlasın öz sosial mənini, cəmiyyət içindəki mənini də buna uyğunlaşdırsın. Aradakı fasiləni ortadan götürsün. Öz idealını da buna uyğun formalaşdırsın. İnsan bunu etməyi bacaranda, görün insanın həyatı necə şirin olur, necə gözəl olur. İnsanın həyatındakı problemlər də ortadan qalxır. İnsan mənəvi böhran niyə yaşayır? Çünki bu mənlər arasında uçurum olur. İnsan özünü tanıya bilməyəndə onu cəmiyyət içində başqa cür tanıyırlar, amma əslində həqiqətdə bu başqa biridir axı. Gözləntisi başqadır, idealları başqadır, amma əslində onun həqiqi məni bunu qarşılamır axı. Başlayır insan daxili böhran yaşamağa və depressiya, stres yaşayır. Müasir insanın da məhz problemi bundadır. Allah bizləri öz həqiqi kimliyini tapan şəxslərdən qərar versin. Allahümme salli ala Muhammedin və ali Muhammed. Euzu billahi mineşşeytanirracim.